Bildiyiniz kimi 10 yaşlı Nərminin qətlə yetirilərək yandırılmasında təqsirli bilinən İlkin Süleymanovun həbs müddəti 4 ay müddətində uzadılıb. İlkin Süleymanovun vəkilləri isə bununla razılaşmayıb. Həmin qərardan apellyasiya şikayəti verib. Bugün isə Bakı Apellyasiya Məhkəməsində həmin şikayətə baxılıb. Belə ki, vəkil Əli Babarızayev İlkin Süleymanovun cinayətlə əlaqəsi olduğunu sübuta yetirən dəlillərin olmadığından, onun həbsinin uzadılmasının yanlış və qanunsuz olduğunu qeyd edib. Əli Babarızayev İlkin Süleymanovun azadlığa buraxılmasını tələb edib, lakin məhkəmə şikayəti nəzərə almayıb. Araşdırılacaq məsələlərin olduğunu bildirib. Nəsimi rayon məhkəməsinin qərarı ilə, deməli, İlkin Süleymanovun həbs müddətinin 4 ay müddətinə artırılıb. Biz həmin qərardan apellyasiya şikayəti vermişdik. Həmin apellyasiya şikayətinə bugün Bakı Apellyasiya Məhkəməsində baxılırdı, 3 hakimdən ibarət tərkibdə. Biz öz apellyasiya şikayətimizin dəlillərinə uyğun kifayət qədər mövqeyimizi, dəlillərimizi qoyduq ortalığa və əsasən inandırmağa çalışdıq ki, İlkin Süleymanovun ümumiyyətlə bu cinayət hadisəsi ilə heç bir əlaqəsi yoxdur. İndiyə qədər deməli, aparılmış istintaq çərçivəsində də onun bu işlə əlaqəsini təsdiq edən hər hansı bir sübut aşkar edilməyib. Ona görə də onun iki halda həbsdə saxlanılması, həbs müddətinin uzadılması tamamilə qanunsuzdur. Ona görə də onun barəsində həbs müddətinin uzadılması barədə qərar ləğv edilməlidir və dərhal azadlığa buraxılmalıdır. Bizim apellyasiya şikayətimizin dəlilləri bundan ibarətdir. Məhkəmə bugün baxdı, amma bizim deməli, şikayətimizi nəzərə almadı, şikayətimiz təmin olunmadı və 1-ci instansiya məhkəməsinin həbs müddətinin uzadılması ilə bağlı qərarı dəyişdirilmədən saxlanıldı. İstintaqın uzadılmasından söhbət gedir, yəni həbs müddətinin uzadılması istintaqla bağlı olan məsələdir. Yəni tam tərəfi hesab edir ki, hələ bu iş üzrə araşdırma davam eləməlidir, müəyyən araşdırılası məsələlər var, ona görə də əlavə olaraq onlara vaxt lazımdır. Və seçilmiş həbs müddəti də artıq mart ayının 28-də tamamlanırdı. Ona görə də həbs müddətinin uzadılmasının zəruriliyini məhkəməyə bildirdi. Təqdimat təqdim olmuşdu ki, bu istintaq hərəkətləri əlaqədar olaraq həbs müddəti uzadılmalıdır. Ona görə Nəsimi rayon məhkəməsi də həmin təqdimatı təmin edib 4 ay müddətinə həbs uzatmışdı.